həqiqət bayramdır bugün. Çın arzu etdiyim axşamdır bugün. Halım əntiqət bayramdır bugün. Çın arzu etdiyim axşamdır bugün. Maraqlı etkin ənər söhbətivi, həmsinin arzuvu, həm niyyətivi. Birinci təbrik elə millətivi, Novruz haqqında proqramdır bugün. Novruz haqqında proqramdır bugün. Halım əntiqət bayramdır bugün. Çün arzu etdiyin axşamdır bugün. Otaqdəsiz çıxışmısız, deyirsiz meyxananı qızışmısız. Yanama bugün mənim yığışmısız. Sizin üçün belə reklamdır bugün. Sizin üçün belə reklamdır bugün. Halım əntiqədir bayramdır bugün. Çün arzu etdiyim axşamdır bugün. Ayağa düz olmuş istiqamətin, bizə də bəlli olub cəsarətin. Bugünsə başqa zürdür hərarətin. Səni də təbə götürən şamdır bugün. Səni də təbə götürən şamdır bugün. Halım əntiqədir bayramdır bugün. Çün arzu etdiyim axşamdır bugün. Yaxşıdır bu şairin bu söhbəti, dostunun dosta vardı məhəbbəti. Ağa Mirzə yığıbdı bu heyəti, baxanda bilinir hansı xamdır bugün. Baxanda bilinir hansı xamdır bugün. Diqədi bayramdır bugün. Halım əntiqədi bayramdır bugün. Ortaq öz niyyətin ortağa verəcək. Nə bilim dağdan alıb dağa verəcək. Mənə o reklamı ki ağa verəcək. O ölümdür mənə eydamdır bugün. O ölümdür mənə eydamdır bugün. Halım əntiqədi bayramdır bugün. Sün arzu etdiyim axşamdır bugün. Vuraram bu söhbəti üzlərinə, baxıram mən bunların düzlərinə. Bax dinən bir el nurum sözlərinə. Yoxluyun görün bu sağlamdır bugün. Yoxluyun görün bu sağlamdır bugün. Halım əntiqədir bayramdır bugün. Halım əntiqədir bayramdır bugün. Bunların gör necə təsviri var idi. Hər yerin bir belə şairi var idi. Ağa Elnur kimi də biri var idi. Tərgidib sənətini rəssamdır bugün. Tərgidib sənətini rəssamdır bugün. Halım əntiqədir bayramdır bugün. Çün arzu etdiyim axşamdır bugün. Deyəcəm qubada olan pak havadan, tofurtu yoxdur ki dərman davadan. Elşən şəkər bura paxlavadan, yiginən dərdi və əncamdı bugün. Yiginən dərdi və əncamdı bugün. Diqədi bayramdı bugün. Halım əntiqədi bayramdı bugün. Demək olar ki ömür yarlamışam. O qədər ağac mən mişarlamışam. Sağlam deyiləm, mən azarlamışam. Bu sən ürək və nə zürdamdı bugün. Bu sən ürək və nə zürdamdı bugün. Halım əntiqədir bayramdı bugün. Çün arzu etdiyim axşamdı bugün. Aparıcının hörmətinə gəlmişəm mən xanımın dəvətinə. Hələ mən istəyənə yandı bugün. Hələ mən istəyənə yandı bugün. Halım əntiqədir bayramdır bugün. Halım əntiqədir bayramdır bugün. Dəli aşiq danışmıyır mum olur. Dəli aşiq danışmıyır mum olur. Düşürsə eşqə ona məhkum olur.
düşürsə eşqə eşqə məhkum olur. Düşürsə eşqə eşqə məhkum olur. Bəzi statuslardan məlum olur, sevənlərin çoxu nakamdır bugün. Sevənlərin çoxu nakamdır bugün. Halı məntiqədir, bayramdır bugün. Çün arzu etdiyim axşamdır bugün. Nəsə mən bəyənmişəm bu sözüvi, sevgidə çox görmüşəm səni zübi. Doğruldacaqsan sevgidə özüvi, sevgidə doğruldacaqsan özüvi. Elşən sənə ümidim tamdır bugün, elşən sənə ümidim tamdır bugün. Halı məntiqədi bayramdır bugün, halı məntiqədi bayramdır bugün. Qubadan bir nəfər təbicav gəlib, Balaxandan od gəlib, ozaq gəlib. Biri də Maşdağadan qonaq gəlib, biri də Coratdan ezamdır bugün. Biri də Coratdan ezamdır bugün. Halı məntiqədir, bayramdır bugün. Çün arzu etdiyim axşamdır bugün. Efirlər çoxsu fonoqramdır. Ayca, efirlər çoxsu fonoqramdır bugün. Halı məntiqədir, bayramdır bugün. Çün arzu etdiyim axşamdır bugün. Çün arzu etdiyim axşamdır bugün. Qalmayır təlaşda əntiqə deyir, yer yuxarı başda əntiqə deyir. Ağa bax bu yaşda əntiqə deyir, Elnur bu yaşda əntiqə deyir. Təbi təb ilhamı ilhamdır bugün, təbi təb ilhamı ilhamdır bugün. Halım əntiqədir, bayramdır bugün, çün arzu etdiyim axşamdır bugün. Bəyənim burada olan həmxananı, dostlara vermərik biz qəmxananı. Bu gecə zor deyərik meyxananı, bu axşam zor deyərik meyxananı. Ağadan bizə sərəncamdır bugün, ağadan bizə sərəncamdır bugün. Halı məntiqədir, bayramdır bugün, çün arzu etdiyin axşamdır bugün. Bir dənə xahiş edeyim Elnura bax, onda vardır mərifət kultura bax. Ayağa canlı demişəm bura bax, canlı canlı Instagramdır bugün, canlı canlı Instagramdır bugün. Halı məntiqədir, bayramdır bugün, çün arzu etdiyim axşamdır bugün. Mənə dəvət gəlibdi buyurmuşam, burda mən sədir kimi oturmuşam. Elişdə idarədə zamdır bugün, elişdə idarədə zamdır bugün. Halı məntiqədir, bayramdır bugün, çün arzu etdiyim axşamdır bugün. Pəhrizini tez-tez edib arıqladı, işini çox düz edib arıqladı. Ağa çox pəhriz edib arıqladı, o 86 kiloqramdır bugün, o 86 kiloqramdır bugün. Halı məntiqədir, bayramdır bugün, çün arzu etdiyim axşamdır bugün. Bizlərdə gözəl olubdu hər fəsil, hər fəsildə biz çəkdiririk şəkil. Hər fəsildə biz çəkdiririk şəkil. Arzu eləyirəm Elşəndə gələn il, bir arzu eləyirəm ki gələn il, görüm ki məskənim Ağdamdır bugün.